Salamu aleyküm. Əziz və hörmətli tamaşaçılar. Deməli, biz hal-hazırda Xocavənd rayonunun Azıq kəndindəyik. Babadağın arxası Şuşa, deməli, Şuşanın kəndidir. Biz də bu tərəfdəyik, Şuşaya bir addımlıdayıq. Babeləncə, bu dağlar, Babeləncənə, bak görürsünüz. Necə gözəl. Başı qarlı dağlar, başı dumanlı dağlar. Qardaşımız da, Əfran qardaşımız. Hal-hazırda Sofqalına məşğuldur, sağ olsun. Burada fotosiyyə çəkirdik, fürsətdən istifadə edib. Demə, şəkil çəkmə ilə məşğuldur. Bu Mikail qardaşımızdır, ürəkdir, Sərxandır. Bunlar da isə, bunlar isə Primoz uşaqlardır. Eşq olsun, Primoz uşaqlarına eşq olsun. Bu oruz var bir dənə Rusovka, Rusovka nəydi şey? Yaxşı qalışır. Bir dənə oruz var oradakı. Bu gün də bütün günü bicepsin şəklini çəkib, sağ olsun. Bəli, nə deyə bilərsiniz, oruz qardaş? Biraz səmimi, mənə bax, səmimi qəlbdən gələn sözlərdən bir-iki dənə. Gəlmir, o deyil, gəlmir. Deməli, sən səmimi dörsən, mənim oldu. Mən səmimiydim uşaqlar. De, həqiqət oradan, qəlbə. Neysə, Allah bizim canımızı sağ eləsin. Amin. Amin. Vətən, böyük vətən müharibəsində iştirak elədik. Bir dənə də bu şey. Əsas oldu qələbə qazanır. Həqiqi şərəfdir. Yəni, evə qayıda bilərdik, əsas oldu qələbə qazanır evə qayıdırıq. Valla. Əsas oldu. Üzü, doğru. Allah şəhidlərimizə də rəhmət eləsin. Amin. Amin. Üzü, nə qədər qələbə sevinci yaşırsaq da, bir qədər də kədərlənirik. Orucuz. Amma qismət beləymiş, taleyimiz beləymiş. Həyat yaşayırıq. Elədir. Həqiqətən də elə bu vətən müharibəsində iştirak eləmək qürur vericidir həqiqətən də. Bu bizə nəsib oldu, qismət oldu ki, gəldik. O bu gözəl torpaqların üçün, bu gözəl torpaqlar uğrunda gəldik. Gözəl qardaşımız. Az da olsa, cüzdü də olsa bizim deməli Borçalı mahallinin sakini Sərxan. Deməzdim əziyyətimiz oldu. Mən yəni o əziyyəti böyütmək istəmərəm. Həqiqətən də cüzdü bir şeydir bizim etdiyimiz bu vətən üçün, torpaq üçün. Yenə də gəlmək, burada iştirak eləmək, bu döyüşlərdə iştirak eləmək qürur verici idi həqiqətən də. Yəni sonsuza bir dəfə də mən özümü də bir dənə çəkeyim də, sağ. Bura yeganə torpağıdır ki, sən şəkil ya video çəkəndə Azərbaycan səninlə fəxr edir. Yox, qəlbən gələrdim. Mən belə eləyirdilər. Düzəldirəm, niyyətimi düzəldirəm. Bəlkə birdən ixlas olmaz niyyətim. İnşallah düzəldirəm niyyətim. Həmin valla, çalışdıq bazarımızda və səmimi olaq. Bazardan heç qədər səmimi olaq. Bilməm nə qədərsə də həmin uğur qazandı onda, amma yəni Allah qəlblərdən ancaqdır, Allah hər şeyi bilir. Allah özü bizə şəhadət nəsib eləmədi, inşallah. Nəysə, bilir ki, zamanın ordusunda şəhadəti bizə nəsib eləyə Allah. Amin inşallah. Primoz uşaqları bilirsiniz də, yəni Primoz uşaqları həmişə seçilir. Həqiqətən də bu Sahil qəsəbəsinin uşaqları canavarlar. Onların vəziyyəti isə, amma Sahil qəsəbəsi uşaqları başqadır da. Nə bilim, nəsə. Azərbaycan Respublikasına xidmət edirik. Həqiqətən, doğrudan da çox maraqlı kadrlardır. Yəni, Elçin əmimizə danışır burada. Qəsəbə uşaqları, oruc. Primorskiyə salamlar. Vallahi, doğrudan çox gözəl. Mən də olmuşam konkret nə burada. Çingiz Mustafayev 2-də, yəni. Ancaq video zadı mən nidir. Çingiz Mustafayev də rəhmət eləsin. Amin. Cəmi, şəhid olanlara, rəhmət. Qəsəbə uşaqları olmasa qələbə çalmayacaqdır. Bunu hamı bilir. Qəsəbə uşaqlarını Allah eləsin. Var olsun Primorsk uşaqları. Başda Primorsk olmaqdan hamısını Allah canı sağ eləsin. Allah burada döyüşən hər bir əskər, hər bir şəxsinin canı sağ eləsin. Şoförlərindən tutmuş o mülkü şoförlərini də Allah canı sağ eləsin. Valla. Var ol, var olsun. Bizə burada olan yox, çöldən olan dəstəkləyən hər bir kəsə Allah canı sağ eləsin. Ruhsun bol eləsin inşallah. Hər bir hərbiçini, hər bir əskərini Allah qorusun. Amin inşallah, amin. Dəstək həqiqətən də ən önəmlisi, sıravi vətəndaşlardan inanılmaz dəstək gəldi əskərlərimiz. Ən önəmlisi bu formanı daşıyan hər kəsə təşəkkür edirəm. Bu formanı daşıyan, ləyaqətli daşıyan hər kəsə. Aha. Vurğuluyam, ləyaqətli daşıyan hər kəsə. Bəli, bəli. Təşəkkür edirəm. Və bütün Primorskiyə, bütün Qaradağ rayonuna
Bakını ya Azərbaycanı bölgələrə bölmürəm. Yo yo yo, Aguya. Azərbaycan bölgələrə bölmürəm, amma pir bozuq uşaqlarına salam olsun. Elçinəmi, bir nəqədə döyüş. Var o, həqiqətən bir nəqədə uşaqları. Belə nəqədə uşaqları da döyüş. Kamera çəkən də bir nəqədə qalmış. Çay. Həqiqətən. Yəni zarafat bir yana, doğrudan da çox şərəfli bir şeydir, yəni bura gəlib çıxmaq. Hamd olsun Allah, yəni çox gözəl bir hissdir. Düzdür, Allah şəhidlərimizə rəhmət eləsin, gəni gəni. Yəni inşallah cənnətdə müjdələnə bilər. Biz yani bura gelmemiz çok çok güzel bir şeydi. Elçin əmimizdi. Gel değil mi? Yok bəs inşallah. Allah kifayət eləyir. Sen ne danışırdın? Sağ ol, sağ ol Mami, sağ ol. Yürü gel bir maa.